Bugün Azərbaycan Prezidenti İlham Əliyevin doğum günüdür. Bu münasibətlə bir çox ölkələrin prezidentləri Ali Baş Komandanı təbrik edib. Mərkəzi Bankın sədri Elman Rüstəmov son günlər Azərbaycan manatının devalüvasiyaya uğraması ilə bağlı məlumatları yalanlayıb. O, vətəndaşları bu cür şayələrə inanmamağa çağırıb. Proqnoz etdiklərinin əksəriyyəti doğru çıxan görücü Vanqanın 2021-ci il üçün də kəhanətləri ortaya çıxıb. O, növbəti il üçün neft istehsalının dayanacağını və qatarların günəş şığı ilə uçacağını deyib. Eyni zamanda öngörücü bir əjdahanın planeti ələ keçirəcəyini və 3 div ölkənin birləşəcəyini proqnoz edib. Amerika Səhiyyə Nazirliyinin yaydığı açıqlamada bildirilir ki, Pfizer və BioNTech peyvəndi vurulan səhiyyə işçisində anidən allergiya yaranıb. Qeyd edək ki, ötən həftə 5 vətəndaşda Pfizer vaksininə qarşı bu cür reaksiya rast gəlinib.